Salam, hər vaxtınız xeyir olsun, əziz müəllimlər və abituriyentlər. Biz sizinlə dim test toplusundan Pythondan birinci bölmənin yarısının izahını paylaşmışdıq. İndi isə digər hissəsinin izahını bölüşmək istəyirəm. 51-ci sual nümunəsi ilə başlayaq. Klaviaturadan 50 ədədi daxil edilərsə, Python dilində yazılmış proqramın nəticəsini müəyyən edin. Deməli bilirik ki, klaviaturada nə daxil ediriksə edək, onu o sətr tipində qəbul edir. Düzdürmü? Amma önündəki int həmin daxil etdiyimiz ədədi, yəni 50-ni sadəcə olaraq tam şəkildə, tam tipdə bizə ekrana çıxarır. Yəni bizdə olur nə? 50 tam tipində. Və şərtə baxaq. Deyir ki, 50 böyükdürmü ondan və 50 kiçikdirmi 50-dən? Birinci şərt ödənsə də, amma ənddə dedik ki, hər iki şərt ödənməlidir ki, biz onu doğru qəbul edək. Və bu şərt ödənmədiyi üçün biz elifə düşürük. Elifə ancaq yox deyəndə düşürük. Gedək elifə baxaq. 50 60-dan kiçikdir və 50 50-dən böyük deyil. Ona görə də biz bu şərtdə yox dediyimizə görə digər elifə baxırıq. 50 böyükdürmü 60-dan? Deyirəm yox. Amma orada şərtin biri ödənsə, onu ümumi doğru kimi qəbul edirik. 50-nin 10-a bölünməsinə alınan qalıq 0-a bərabərdirmi? Bəli. Və bu print icra olunacaqdır. 50-nin üstünə 2 gələcəm, olacaq 52. Cavabımız E variantı. 52. Klaviaturadan 135 ədədi daxil edilərsə, Python dilində yazılmış proqramın nəticəsini müəyyən edin. Yenə də bayaqki nüansdır. Burada tam tipdə olacaqdır. 135, çünki önündə int var. Və 135-in 10-a bölünməsindən alınan qalıq 5-dir. 135-in 100-ə bölünməsindən alınan tam hissə 1-dir. Və 135-i 10-a böləndə tam hissə 13 düşür. 13-ün də 10-a bölünməsindən alınan qalıq 3-dür. Əslində bu verilmiş bu ifadələr daxil edilmiş 3 rəqəmli ədədin rəqəmlərini belə deyək də tapır. İndi gedək şərtə baxaq. A böyükdürmü B-dən? 5 böyükdür 1-dən? Bəli. O zaman gedirik bu hissəni yerinə yetirəcəyik. A-nı vuracam 100-ə. A-nın 5-dir. 5-i vuram 100-ə olur 500. 500 + 100. S-ni vuracam 10-a. S-im 3-dür. Ona vuranda edir 30 və + B-nin qiyməti 1. Edir 531. İndi baxın. Bu şərt ödəndiyinə görə mən buna hə demişəm deyə elifə baxmayacam. Yenə deyirəm, elifə ancaq yox deyəndə biz düşürük. Bu else də onsuz da bu elifə məxsusdur. Bunu icra etmədiyimizə görə artıq onsuz da proqramımız yekunlaşıbdır. Cavabımız olacaq 531. 53. Klaviaturanın A və B dəyişənləri üçün uyğun olaraq 40 və -5 ədədləri daxil edilərsə, Python dilində yazılmış proqramın nəticəsini müəyyən edin. Deməli, biz 40 daxil edirik. A-nın qiyməti 40-dır, B-nin qiyməti isə -5-dir. Baxaq, deyir, abs absolutdur, modul deməkdir. Yəni, daxil edilmiş ədədin modulun ekrana çıxmalıdır. 40 böyükdürmü ondan? Bəli. Və 40 kiçikdir 100-dən? Bəli. Şərt ödəndiyinə görə bu ifə düşürəm. 40-ın 10-a bölünməsindən alınan tam hissə 4-dür. Amma 4 5-dən böyük deyil. Ödənmədiyinə görə elsə düşürəm. A bərabərdir. A-nı vuracam 5-ə. A-mız 40 idi. 40-ı vururam 5-ə olur 200. Baxın, A-nın əvvəlki qiyməti öz dəyərini itirdi. Son qiyməti ilə biz işləyəcəyik. 200 böyükdür 100-dən, bəli. B bərabərdir. 200-ü 2-yə bölün, tam hissə olur 100. Deməli, biz nə aldıq? B-nin qiymətini aldıq 100. Və artıq gedirik. Bu ifin elsesi idi. Bu ödəndiyinə görə mən bunu icra etmirəm. Və sərbəstdir. Sonda bir dəfə yenə yetirirəm. 100-ün üstünə 10 gələcəm. Olacaq 110 və 110 da çap olur. Cavabımız E variantı. 54-cü sual nümunəsi. Klaviaturadan 13 ədədi daxil edilərsə, Python dilində yazılmış proqramın nəticəsini müəyyən edin. Deməli, 13-ü daxil edirik. 13 böyükdürmü ondan? Bəli. Və 13 2-yə böləndə qalıq 0-a bərabər deyil. Çünki bu cütlük əlamətidir, amma 13 təkdir.
Ona görə də biz elifə düşürük. 13-ün 5-ə bölünməsindən alınan qalıq 3-dür və 3 də böyükdür 1-dən. Bəli, A-nı vuracam 2-yə. Yəni 13-ü vuracam 2-yə olacaq 26. Mən artıq bu işi icra etmişəm deyə bu elifə baxmıram, bu elisə baxmıram. Elə birbaşa sonda printi icra edəcəm. 26-nı vuracam 2-yə olacaq 52 və cavabımız da 52 etmiş olur B variantı. 55-ci sual nümunəsi ilə davam edək. Baxıram, A-nın qiyməti stringdir, B-nin qiyməti də stringdir, yəni sətr tipindədir, K-da 3-dür, tamdır. Amma burada bizdə if-də bunların tam belə deyək də tipini müqayisə edir. Yəni olur 15, bu da olur nə? 5. 15 böyükdürmü 5-dən? Bəli, print A plus B. Amma biz burada icra edəndə sətr tipindədir və bunlar birləşəcəkdir. Sətirlər toplananda onlar birləşir. Olur sətr tipində 1, 5, 5. Print də bilirik ki, dırnaqları yox edir və ekrana 155 çap olunur. Ekranda bu qiymət görünür. Yəni cavabımız olacaq D variantı. 56-cı sual nümunəsi ilə davam edək. X-ımız 7-dir. Y-in qiymətini tapırıq. Y olur 5. X yeni bir qiymət almalıdır. Baxın, çünki artıq bir mənimsətmə görübdür. 7 plus 15 bərabərdir 22. X-in əvvəlki qiyməti öz aktuallığını itirdi. Bizdə artıq son dəyərlə işləyirik. S bərabər X plus Y. Aha, X-im 22 idi, Y-im nədir? 5-dir və bunların cəmi mənə verir nə? 27. X kiçikdirmi 30-dan? 22 30-dan kiçikdir, bəli. Y-in üstünə 5 gələcəm, olacaq 10. Və 10 ondan kiçik deyil deyə, şərt ödənmir deyə düşürəm bu ifin elsisinə. S bərabər S-nin üstünə 3 gələcəm. S-im 27 idi, üstünə 3 gəlirəm, edir 30. Düzdürmü? Və artıq gedirəm bizdə baxın, bu ifin elsisi deyə, bu if yerinə yetirildiyinə görə bu icra olunmur. 30-un üstünə 5 gəlirəm, edir 35 və 35 də çap olunur. Cavabımız A variantı. Sadəcə olaraq burada iç-içə ifdir. Əgər birinci if ödənirsə, növbəti ifə baxırıq. Ödənmirsə, biz elsə baxmalıydıq. Yəni, iç-içə iflərdə bizim hər şey birinci sanki ifdən asılıdır. Ödənirsə icazə verir digər ifə baxmağa. Amma alt-altı iflərdə bütün iflər yoxlanılır. 57-ci sual nümunəsinə baxaq. Burada bir definition funksiyası var, həm də while var. Gəlin bunu biz geniş bir yerdə yazaq. Deməli, baxsaq görək bu proqram nə iş görər? Analiz eləməyə çalışaq. Görürəm ki, burada bir while operatoru var. Yəni, while nə qədər ki, yəni dövrün ödənirsə, o qədər icra eləməlisən. Gedək, yazaq bir-iki addım, sonra proqramın nə iş gördüyün tapmaq olacaq. Deməli, A 55-dir. 55 böyükdürmü 0-dan? Bəli. O zaman A bərabərdir 55-dən çıxacam F55-i. İndi baxın, mən M bərabərdir M plus 1 hələ ki icra edə bilməyəcəm. Çünki məndə F55 hələ ki bilmirəm qiyməti nədir. Və bunu tapmaq üçün def-ə müraciət edəcəm. Bəs def-də nə baş verir? Yəni F55 ilə mən müraciət edəsəm, X bərabərdir 55 olacaq nə? Sətr tipində. Bilir ki, sətr həmin tipi stringə çevirəcək. Və for i in x. For i in x o demək ki, sən x-a birbaşa müraciət edəcəksən. Yəni, ilk öncə bu 5-ə, daha sonra bu 5-ə müraciət edəcəksən. Yəni, lakonik şəkildə desək, s hər zaman daxil edilmiş bu iki rəqəmli ədədin rəqəmlərini cəmləyəcəkdir. Aha, deməli, proqramın nə iş gördüyünü artıq tapdım. Yəni, s bərabərdir. 0 yazmağa ehtiyac duymuram. Gedəcək İlk öncə bu 5-i alacaq, düzdürmü? Və sətr tipində idi, onu int-ə çevirəcək, olacaq 5. Plus, yenidən gedəcək növbəti, yəni sonuncu 5-i alacaq və int tipində olacaq 5.
Nə oldu? 10. Deməli, mən burada 55-dən çıxacam, onun olacaq 45. Ondan sonra m bərabərdir, m-imiz olacaq 1. Yəni, bu proqram o işi görür ki, daxil edilmiş ədədin rəqəmləri cəmin tapır və həmin ədəddən çıxır. Artıq mən niyə uzun yazım? A-nın son qiyməti nədir? 45-dir. 45 böyükdür 0-dan, aydın məsələdir. O zaman A bərabərdir 45-dən çıxacam nəyi? Rəqəmlərin cəmi 9-u. Nə olacaq? 36. M bərabər olur. 1 vahid artır, olur 2. Yenidən 36-dan çıxacam rəqəmlərinin cəmi 9-u. Olacaq nə? 27. M bərabər olacaq 3-ü. A bərabərdir 27-dən çıxacam 9-u. Fikir versək, hər dəfə də 9-a çıxırıq. Yəni artıq bunu daha lakonik şəkildə demək olar sayı ilə. Onsuz da belə deyək ki də 45 idi. 45 9-a 5 dəfə bölünər, düzdürmü? Və öndə də 1 var idi. Yəni bunun cavabı artıq gördüm ki 6-dır, amma yenə davam eləyəcəm. E, Nə olacaq? 18. M olur nə? 4. Yenidən A bərabərdir. 18-dən çıxıram 9-un. Eləyir 9. M bərabərdir 5. A bərabərdir. Bilirəm ki 9 onsuz 0-dan böyükdür. Aydın məsələdir. 9-dan çıxıram 9-un olur 0. M bərabərdir 6. Artıq A-nın son qiyməti 0 idi. 0 0-dan böyük deyil deyə dövrüm sona çatır. Deməli, M-in qiyməti olur nə? 6. Bu proqram daxil edilmiş 2 rəqəmli ədəddən onun rəqəmlərinin cəmin çıxdı. Əslində bəzən elə bir rəqəm verər ki, yəni hər dəfə 9 çıxmaz. Məsələn, burada 10 çıxdı. Sadəcə olaraq, yəni burada 2-3 gedişdən sonra görünür 9 çıxır və artıq cavabımızın biz nə olduğunu bildik. Cavabımız D variantı. Bu sual tipi bir dəfə abituriyentə düşüb, sadəcə olaraq səhv etmirəmsə, orada müqayisəni 10 ilə vermişdilər. Deyəsən, A böyük 10 idi. Elə xatırlayıram. Deməli, 58-ci sual nümunəsi ilə davam edək. Klaviaturadan 7, 1, 3 ədədləri daxil edilibdir. Bilirik ki, klaviaturanın daxil edilində sətir olur, amma int onları tama çevirəcəkdir. Yazırıq yerinə sadəcə olaraq. Sonra biz şərtə baxaq. Baxıram, burada A-nın qiyməti ən kiçikdir, amma burada A bunu ödəmir, bu da ödəmir. Elsə düşürəm. Baxıram, yenə də bu şərt ödənməyəcəkdir. Elə birbaşa mən bu if-in elsisini icra edəcəm. Düzdürmü? A-nın üstünə B gələcəm. 4 idi, edir. 4 də vuracam 7-yə, olacaq 28. Cavabımız E variantı. Çox rahat bir sual nümunəsi. Yenə də eyni tip yazaq 5, 8, 4. Artıq burada A ən böyükdür. Elə birbaşa birinci şart ödənir. Və mən yenə də icra edirəm. A-nın qiyməti nədir? 8 plus B-ni vuracam N-ə. Deməli olur 20. Bu da oldu 28. Növbəti ifi yoxlayaq. Bayaq dedik ki A ən böyükdür. Onsuz da bu da ödənir. A-nı vuracam N-ə. 8-i 5-ə vururam, edir 40, üstünə 4 olur 44. Düzdürmü? 28, 44 çap olunur. Elə cavabımız A variantı və 6-6. Keçən dəfə bu haqda danışmışdıq. Yenə də eyni sual tipi 2, 4, 1. A yenə də burada ən böyükdür və deməli şərt ödənir. Bərabərdir. A-mızın qiyməti nədir? 4-dür. Plus B-ni vuracam N-ə. Olacaq 2 bərabərdir 6 çap olunur. İç-içə ifdir. Bu ödəndi deyə buna da baxacam və bu şərt də ödənir deyə və bunu da icra edəcəm. A-nı vuracam N-ə. Olur 8, 8-in üstünə 1 və 9 çap olunur. 6, 9. 6, 9 cavabımız B variantı. 61. Python dilində yazılmış proqram nəticəsini müəyyən edin. Gəlin ifadəni hesablayaq. Deməli, bu kvadrata yüksəltmədir. Bu 25. 25-dən çıxıram 9-un 16. Bu isə kök bildirir. Yəni kök alacağıq. 16-dan kök float tipində 4.0.
E, və müqayisədə 4 böyük bərabər deyil 5-dən. Ona görə LC-yə düşürəm. 4 kiçikdirmi 3-dən deyirəm yox. Ona görə də bu ifin LC-sinə düşürəm. Print -1 çap olunur. Cavabımız A variantı. 62-yə baxaq. Python dilində yazılmış proqramın icrası zamanı klaviaturadan bir simvolu daxil edilərsə, nəticəni müəyyən edin. Deməli, bu dəyişənə B simvolu daxil edilir və sətir tipində olur, düzdürmü? Deməli, və gedək şərti yoxlayaq. B bərabərdirmi B-yə? Amma B-nin bu B dəyişənini C-dir. Şərt ödənmir. Ödənmədiyinə görə elifə düşürük. B bərabərdirmi C-yə? Xeyr. Şərt yenə də ödənmədi. Düşürəm növbəti elifə. B bərabərdirmi B-yə? Aha, bəli. Ödənir və budaqlanma çap olunur. Artıq bu elifə mən hə dedim və icra elədim deyə bu elifə baxmıram. Ona görə də bizdə budaqlanma çap olunur. Cavabımız D variantı. Növbəti sual, 63-cü sual. Klaviaturadan 10 ədədi daxil edilərsə, Python dilində yazılmış proqramın nəticəsini müəyyən edin. Onu daxil etdik. 10 kiçikdir 0-dan yox, amma 10 kiçikdir 15-dən bəli. A-nın üstünə 7 gələcəm. A-mız 10 idi, olur 17. A yeni bir qiymət aldı. Əvvəlki qiymətin dəyəri qüvvədən düşdü. Və bu şərti yoxlayaq. Bilirik ki, A tək ədəddir və bu şərt ödənmir və A fərqlidirmi B-dən? Bu ödənmədiyinə görə bunu da yoxlamağa heç ehtiyac yoxdur. Cavabımız olur 17. Əndlərdə ümumiyyətlə bütün şərtlər ödənməlidir. Amma orada biri ödənsə kifayətdir. Keçək 64-cü sual nümunəsinə sadələşdirək. Deməli, bizdə burada bərabərdir. A-dan çıxacam, belə deyək də, 2-ni vuracam B-yə. Yəni, mənim A -10 olur, düzdürmü? -10-u yazdıq bura. İndi müqayisəni aparaq. Amma -10-dan aparacaq müqayisəmizi, çünki A artıq yeni bir dəyər alıbdır. A böyükdürmü B-dən? -10 böyükdür 15-dən deyirəm yox. Yox dediyimizə görə biz else düşəcəyik. Else düşəndə artıq biz elsin qiymətinə C bərabərdir. 2-ni vuracam A-ya. Baxın, olur -20, -20 və B-nin qiymətini çıxıram, olur -35. -35 bizim ekrana çıxmış olur qiymətimiz. Sadəcə olaraq burada dəyişənin dəyişmiş qiymətləri nəzərə alınmalıdır. Keçək 65-ci sual nümunəsindən. Bu 65-ci sual nümunəsindən belə deyək də, istəyirəm biraz geniş yerdə izahım verəm. Çünki çox maraqlı tipdir və bunun rahat bir yolunu demək istəyirəm sizə. Bizdə ümumi 10 dəfə icra olunacaq bir dəyişənlər verilibdir. Sadəcə olaraq bizdən B-nin neçə dəfə çap olunduğunu soruşur. Yəni, else qolunun neçə dəfə düşəcəyik. Baxın, bunun ən rahat yolu verilmiş birinci ifadənin inkarını tapmaqdır. Yəni, mən onsuz da bu ödənməyəndə düşürəm də else. Bu ifadənin inkarı nədir? X böyük bərabərdir Z and Y kiçik bərabərdir 9. Düzdürmü? Sadəcə olaraq heç nə. Bu ifadəni mən inkar etdim ki, elsini tapım. Yəni, else onsuz da bunların heç biri ödənməsə düşməlidir. Bilirik ki, biz else buna yox deyəndə düşəcəyik. Düzdürmü? Ona görə də or daha, belə deyək də, ədədləri daha çox özündə saxlayır, çünki birləşmədir. Amma and daha lakonik edir bu ifadənin həllini. Gəlin hesablayaq. İndi mənə z-in qiymətini verilibdir. Yəni, x, daha doğrusu bir yazaq da, x böyük bərabərdir 2, düzdürmü? And y kiçik bərabərdir 9.
İndi baxın, bu ifadənin ödəyən bütün cütləri yazacağam. Geniş izah verim bunu. Deməli, mən baxıram, birinci nə baş veribdir? 1 10'dur. Baxıram ki, bu ödəmir. Düzdürmü? Amma 2 9 ödəyir. 2 9 cütü ödəyir. Sonra baxaq. 3 mənfi 5 ödəyir. 3 mənfi 5 ödəyir. Çünki hər iki şərt bu ifadədə, yəni ki, öz doğruluğun ödəyir. Sonra keçək 5 mənfi 7. 5 2-dən böyükdür. Mənfi 7 9-dan kiçik bərabərdir. Aydın məsələdir ki, ödəyir. 5 mənfi 7. Sonra 2 10. 2 ödəsə belə 10 artıq ödəmir. Ona görə biz onu yazmırıq. Bu da ödəmir. Yəni 0 2-dən böyük deyil. Mənfi 16, mənfi 13. Mənfi 16, mənfi 13, yəni heç biri ödəmir. Düzdür, mənfi 13 ödəsə də biri ödəməyəndə biz artıq onu götürməyəcəyik. Sonra 8, 3 ödəyir. 8, 3 ödəyir. 24, 0 ödəyir. Sonra 11, 15. 11 ödənsə də, amma 15 ödəmir deyə biz onu götürmürük. İndi ümumi burada bu şərti ödəyən neçə dənə hal oldu? 5 hal oldu. Düzdürmü? İndi baxıram mən bura. 5 hal oldu və 10 dəfə icra olunubdu. 10 dəfə icra olunubdu. Deyir bunun neçə dəfə B çapı olunar. Deməli mən else qolun neçə dəfə düşdüm? 5 dəfə düşdüm. Cavabımız olur C variantı. Sadəcə burada olur, belə deyək də, məsələn, bütün geri ədədlər deyirəm ki, biri ödəndə hamısını geri yaxa götürürük də, yəni orada bir dənəsi ödənirsə, biz onu ümumi qəbul edirik ki, hə, bu ödəndi. Amma ənddə hər iki şərt ödənməli deyə əndi tapmaq daha rahat olur. Yəni bu qayda həqiqətən bu misalın həllini çox rahatlaşdırır. Sonra keçək, buna yazaq C variantı. 66-cı sual nümunəsi. Klaviaturadan 31 ədədi daxil edilərsə, Python dilində yazılmış proqramın nəticəsini müəyyən edin. Deməli, 31-i daxil edək. 31-in 5-ə bölünməsindən alınan qalaq 1-ə bərabərdir. Bəli, artıq bu şərt ödəndi. O zaman biz gedək bu ifadəni yerinə yetirək. Y bərabərdir. 31-i biz belə deyək də 7-yə bölündə tam hissəni götürəcəyik. Olacaq 4 dəfə. X də bərabərdir. X-i vuracam Y-ə. Yəni 31-i vuracam 4-ə. Olacaq bu da 124. Artıq LC-yə baxmırıq. Cavabımız C variantı. 67-ci sual nümunəsi ilə davam edək. Python dilində yazılmış proqramın nəticəsini müəyyən edin. Baxıram, burada həm if var, alt-alta if var, həm elif var. Baxaq. Deməli, 25-in 7-yə bölünməsindən tam hissə 3 düşür. 54-ün 7-yə bölünməsindən qalınan qalıq isə deməli nə düşür? 5 düşür. İndi 3 fərqlidir 5-dən, bəli. C 8-dir və 8-in üstünə 25-i biz böləndə 8-ə alınan qalıq 1 olur. 5, 8-in üstünə 1 gəlirəm, C olur 9. Biz artıq bu elsə baxmırıq. Növbəti ifə baxırıq. Çünki 6-6 ifdə bütün iflər yoxlanmalıdır. Am 25-dir. 25 böyükdürmü 9-dan? Bəli. Və 9 böyük deyil 54-dən. Bu şərt ödənmədi. Yox dedim, elifə düşürəm. 25-in 10-a bölünməsindən alınan tam hissə 2-dir. 2 böyükdür 7-dən. Deyirəm yox. Və düşürəm elsə. C 10-dur. C bərabərdir. C-dən çıxıram A-nı. Deməli, A-nın qiyməti 25 idi. Ondan da 25-in çıxıram. Qalır mənfi 15. Cavabımız elə C variantı. 68-ci suala baxaq. N dəyişəninin hansı ən kiçik natural qiymətində proqram fraqmentinin nəticəsi 100-dən böyük natural ədəd olar. İndi baxsaq biz proqramın strukturuna görək 100-dən böyük natural ədədi necə əldə edə bilərik? Baxıram burada
Enim çapa gedibdir 100-dən böyük və ondan öncə bir dənə sərbəst icra etməliyəm. İndi fikir verin 100-dən böyük olanda, yəni bu bilirik ki 100-dən böyük 101, 102, yəni bu ədədlərdən gedir də söhbət, düzdürmü? Baxıram hansı ədədi mən 2-yə vuranda 100-dən böyük ədəd ala bilərəm də. Yəni belə deyək. E, Gəlin bu cür yazaq. Məsələn, tutaq ki, mən deyirəm ki, sadəcə ən kiçik natural ədəddən gedir söhbət. Mən bura ən kiçik 51 daxil edərəm ki, hələ fikir yürüdürəm. 2-yə vurun, 102 alın və bu da 100-dən böyükdür, düzdürmü? Yəni daxil etdiyim hər hansısa bir ədəd böyük olmalıdır 100-dən. Bayaq eni yazmağı unutdum. İndi e, baxıraq. Fikir verirəm ki, mənim burada ən böyük bir dənə hasilim n vuraq 4-dür. Görürsən, mən n vuraq 4-də necə düşə bilərəm? Elə bir ədəd daxil eləməliyəm ki, mən bu ifə yox deyim, mən bu elsə düşüm. İndi baxıram, e, tək rəqəmli ədəd daxil edə bilmərəm, çünki ödəməyəcək, 100-dən böyük olmayacaqdır. Çünki e, bu şərt ödəməz. İki rəqəmli ədədlərdən mən 10-u daxil eləsəm, 10 2-yə bölünür, bəli, bir vahid artır 11, amma 11-i mən 3-ə bölünməsə də belə 11-i 4-ə vursam eləyir 44, 44-ü 2-yə vuranda 88 edir. Yəni bu 11 və 10 deyil. 11 də ola bilməz, çünki bu şərt ödənməlidir. 12-ni daxil eləyək. 12-ni biz 2-yə bölündə qalıq 0-a bərabərdir. Bəli, bir vahid artır olur 13. Düzdürmü? Baxın, 13 3-ə bölünmür. Mən elsə rahat düşə bilirəm. Və 13-ü mən 4-ə vuracağam. Olacaq necə? 52. 52-ni də 2-yə vuranda eləyir 104. Doğrudan da 104 100-dən böyükdür. Mən bayaqlarım 51-i bura bilsin niyə yazdım? Yəni elə bir ədəd daxil eləməliyəm ki, dedim, həmin ədədi biz 2-yə vuranda o 100-dən böyük ədəd olsun. Bu isə minimum 51 idi. Yəni 50-ni daxil edə bilmərik. İndi burada bizdə, məsələn, burada elə bir vurma əməli olar ki, həmin ədədi biz 3-ə vurarıq. Məsələn, n vuraq 3. Ondan öncə ala bilərik hansısa bir qiymət, düzdürmü? Belə deyək də 51-i ala bilərik. Çünki bilirik ki, belə deyək də 51 3-ə bölünür. 17 düşür. Mən 17-ni 3-ə vuranda 51. Yəni burada başqa bir ədəd rəqəm verilə bilər. Sadəcə bu faktoru izah etmək istədim ki, biz bu istiqamətdən yol alırıq. Belə. Sonra, yəni belə deyək, bir misal üzərində başqa bir tip. Python dilində yazılmış proqramın nəticəsini müəyyən edin. Baxaq. Müqayisə aparacağıq sadəcə olaraq. Yenə də sadəcə olaraq qalıq. 2-nin 5-ə bölünməsindən üzr istəyirəm, 7-yə bölünməsindən alınan qalıq bilirik ki, 2-dir. 2 fərqlidirmi 0-dan? Bəli və A çapı olunur və deyir ki, end. Yəni növbəti nə ekrana çıxacaqsa mənim davamında yazılmalıdır. İndi gedirəm növbəti müqayisəni aparmağa. Artıq mən bu elsə baxmayacağam. Çünki bu if ödədiyinə görə mən bu elsə düşmürəm. Düşürəm növbəti ifə. A plus B. 2-nin üstündən 7 gəlirəm. 9. 9 5-ə bərabər deyil. Və elsə düşürəm. Və burada D çap olunur. A, D çapa getmiş olur. Cavabımız olur D variantı. 68-ci sual tipləri ümumiyyətlə analiz istəyir. Biz o verilmiş proqramın yazılışına fikir verib, oradan özümüz daxil etdiyimiz ədədi müəyyən edə bilərik. 70-ci sual nümunəsi ilə davam edirəm. Deyir, əgər klaviaturadan daxil ediləcək x və y-lər üçün bu şərtlər verilərsə, Python dilində yazılmış proqram hansı nəticəni heç vaxt verməz. Aha, bu x hansı qiymətləri ala bilər? Gəlin bu parçanı müəyyən edək də, yəni 20, 50.
Düzdürmü? Y isə 50, 150 arasında istənilən qiyməti ala bilər. Amma biz burada elə bir qiymət tapmalıyıq ki, heç vaxt olmasın. Təbii ki, bu heç vaxt olmasın, çox ədədlər ola bilər. Sadəcə biz verilmiş bu variantlar arasından bunu tapmalıyıq. Amma bəs necə tapa bilərəm? Baxın, x-in burada ala biləcəyi maks qiymət 50-dir. Y-in isə alacağı maks qiymət 150-dir. Gəlin mən bunları qoyum yerinə, hesablayım. İndi deyəcəm axırda niyə maks qiyməti qoydum. E, Gedək 50 böyük bərabərdirmi sıfırdan? Bəli, şərt ödənin deyə bu icra olunacaqdır. 50 kiçik bərabərdirmi 75-dən? Bəli. Y bərabərdir. X-i vuracam 2-yə. Olacaq nə? 100. Düzdürmü? İndi Y yeni bir qiymət alıbdır, 100-dür. Amma mən bura nə daxil eləmişdim bayaqlarım? 150 ilə. Dedim ki, ən maksimum qiymətləri ilə gedirəm də. İndi gedirəm təzədən x-in belə 50-dir. 50 kiçikdir 20-dən deyirəm yox. Artıq bu if icra olunmadı. Bunun baxıram LCS-i də yoxdur. Deməli artıq mən sonda x plus y cəmini tapmalıyam. Y-im 100 idi. X-ım da 50-dir. Yəni 150 çap olunur. Baxın, mən gedib ən maksimum qiyməti qoydum və gördüm ki, burada ekrana çıxa biləcək ən maksimum qiymət 150-dir. Əslində, belə deyək də, bu ortalardan da istənilən bir qiyməti qoya bilərəm, amma bilirik ki, əgər kiçik qoyuramsa, burada yəni istənilən qiymət çapa getmiş olar. Mənə deyir ki, hansı qiymət heç vaxt çap olmaz. Yəni 150-dən böyük bütün qiymətlər çap oluna bilməz burada. Variantlar arasında baxsaq, 150-dən böyük, 150 üstü, təbii ki, 150 öz onsuz da çapa getdi və digərləri isə ondan kiçikdir. Yəni bunu qoyub heç vaxt ödənməzi belə tapmaq olar, amma təbii ki, burada n sayda da ödənməz. 71-ci sual nümunəsindən davam edək. Python dilində yazılmış proqramın nəticəsini müəyyən edin. Deməli, bu kökü bildirir. Buradan nə çıxacaqdır? 16.0. Kökdən həmişə float çıxır və deyir ki, 16 bərabərdirmi int y? Bəli, 16 16-ya bərabərdir. O zaman deyə yenidən kök al. Olur nə? 4.0. Növbəti ifi yoxlayırıq. X-imiz baxın 256-nın 4-ə bölünməsindən alınan qal 0-a bərabərdirmi? Bəli, şərt ödənir və deyir ki, y-i sən kvadrata yüksəlt. Yəni olur yenidən nə? 16.0. Və artıq mən bu else baxmıram, bu ifi yerinə yetirmişəm deyə bunlara da baxmıram. Çünki elif ancaq yox deyəndə düşürük və sərbəstim var burada. X bərabərdir. X-in üstünə y gələcəm. Deməli 256-nın üstünə 16.0 gələcəm. Olacaq 272.0. Cavabımız A variantı. Kökdən həmişə float çıxır. Deməli, n dəyişənin hansı ən böyük natural qiymətində Python dilində yazılmış proqramın nəticəsi 1 olar? Deməli, baxaq bu sual tipinə. Baxsaq görək nə istəyir. Deməli, n daxil eləməliyik, ən böyük qiymət və həmin qiymət 8-ə bölünməlidir. Həmin ədəddən ona bölünmüş qalıq və 1 çap olunmalıdır. Aha. Mənim ümumiyyətlə burada ala biləcəyim qiymətlər 74, 73, yəni 74-dən kiçik qiymətlər olmalıdır. Aydın məsələdir. Amma baxın, mən bu hissə haqqında danışmaq istəyirəm. Bu çıxaq n bölək onun qalığı bizə həmişə ona bölünmə əlamətini bildirir. Yəni belə bir şey deyim də, tutaq ki, mən bura n-ə istənilən bir ədəd yaza bilərəm. Məsələn, deyirəm ki, olsun 64. Məsələn, deyirəm. 64-dən, n-i tutaq ki, 64-dür də, hərə bunu deyirəm. 64-dən çıxsam, 64-ün ona bölünməsini alınan qalıq nə? 4-dür. 60 alırmı, qalınırmı? Yəni, 60 ona rahat bölünür də. İstənilən bir bura hansısa bir ədədi daxil etsəm, burada ona bölünən ədədlər qalacaqdır. İndi isə mən artıq bunu bildim ki,
Burada ən kiçikdən 0, 10, 20, 30 gedə bilər. Amma mənə ən böyük deyir deyə mən burada nəyə ala bilərəm? Yəni 70 kiçikdir 75 şərti ödənməlidir deyə mən bir çap olunsun. Yəni bu əslində ona bölünmə əlamətidir. Bunu dedik. İndi baxın, e, mən 70-i nə cür ala bilərəm? Ən böyük natural qiymətindən gedir söhbət. Təbii ki, ona görə deyirəm. 79-dan çıxaram nəyi? 9-u ki, 70-i alım. Düzdürmü? İndi bəs burada bir dənə də 8-ə bölünmə əlaməti var axı. 8-ə. Yəni mən 79-u vuracam nəyə? 8-ə, 8-ə və plus bir dənə də 7 gələcəm. Niyə görə 7 gələcəm? Çünki ən böyük deyir və əgər ən böyük deyirsə mənim tam hissəm 79 olmalıdır. İndi gedək kalkulyatordan istifadə edək. 79-u vuraq 8-ə plus da 7 gələk. Aha, 639. 639. Bu plus 7-ni ona görə gəldim ki, üstünə. Çünki e, məndə ən böyük qiymət deyir. Əgər məsələn 639-dan sonra 640 gəlir də, düzdürmü? 640-ı biz belə deyək də 8-ə böləndə axı tam hissə bizə 79-u vermir. Mənim əsas məqsədim 79-u tapmaqdır. Amma 639-u mən gedib 8-ə bölsəm, mənim tam hissəm mənə 79-u verəcəkdir. Və 79-dan da çıxanda 79-un 10-a bölünməsindən alınan qalıq mənə 70-i verir. Aydın oldu. Amma mən bura 639-dan düz 638-də ödəyir, amma ən böyük dediyinə görə artıq 640 ödəmir. 640-ı 8-ə bölən tam hissə 80 düşür və 80-dən mən çıxanda 80-i ona bölünməsindən alınan qalıq 0 da 80-idir. Axı bu şərt ödəmir, mən elsə gedirəm. Ona görə də mənim burada ən böyük tam hissəm 79 olmalıdır. 79-dan çıxmalıyam. Belə deyək də 9-u mən 70 almalıyam ki, bir çap olunsun. Bax belə. Yəni bu 7-yə üstə gəldik ona görə ki, biz ən böyüyü soruşur. O yüzden. Cavabımız C variantı. 73-cü sual nümunəsindən davam edək. Burada deməli dəyişənin dəyişmiş qiymətləri var. A gedəcək C-nin qiymətini alacaqdır. C-miz neçədir? 16-dır. Əvvəlki dəyər aktuallığını itirir. C bərabərdir B-nin qiymətini alır. 12. Çünki burada C əvvəl 16 idi. İndi oldu 12. Sonra B bərabərdir. C-ni vuracam 2-yə. Olacaq 24. Və B də öz qiymətin artıq itirdi. Sonra burada A bərabərdir. A yeni qiymət alacaq. Olacaq 12. Əvvəlki qiymətində itirdi dəyərin. C bərabər olur A-ya. Baxın A 12-dir. B də bərabər olur C-yə, yəni 12-yə. Bizdən nəyə soruşur? Hamısının cəmin soruşur və 36 da çap olunur. Cavabımız olur 36. 74-ə baxaq. Python dilində yazılmış proqramın nəticəsini müəyyən edin. Bu sətir tipidir və sətir ədədə vurulanda ədəd qədər təkrarlanır. 3, 3, yəni baxın belə və bunlar dırnaqdadır. Print də dırnaqları yox edir. Bizdə ekrana bu qiymət çıxmış olur. Sonra Python dilində yazılmış proqramın nəticəsini tapın. Tapaq. Baxın, birinci həmişə qüvvət üstü yerinə yetirilir. Ona görə də 4-ün üstü 4 bizə 256-nı verir. 44-ü biz 256-ya böləndə onsuz da 44-ün özü qayıdır və 44 də 4-ə bölən tam hissə 11 çap olunur. Aha, 76-cı sual nümunəsi. Bayaq biz bu haqda danışdıq. Gəlin biz bunu lakonik şəkildə yazaq. A kiçik bərabərdir 10 and B kiçik bərabərdir 14. Düzdürmü? İndi məndə nəyi soruşur? Hə, mən yoxu tapım.
hərin rahat taparam və 10 dəfə də bilirəm ki, icra olunur. İndi məndə burada hansı şərtlər ödəniləcəkdir? Baxın, bu ödənir, düzdürmü? Sonra bu da ödənir. Ödənilənləri yazıram. Bu da ödənir. Yəni bu şərt ödəyənləri. Bu ödəməyəcəkdir. Çünki 12 kiçik bərabər deyil ondan. Sonra bu ödəmir. Bu ödəyir. Bu da ödəmir. Bu da ödəmir. Sonra baxsaq bu da ödəmir. Və bu da ödəmir. Deməli, neçə dənə ödədi? 1, 2, 3, 4 dənə. Ümumi neçə dənə dövrüm olubdu? 10 dəfə. Onun 4-ü yox qolun. Belə deyək də, icra etdi. Yerli neçəsi qaldı? 6 dənə. Deməli, cavabımız olacaq 76-da 6. 6. Bu yol həqiqətən çox rahatdır. 77-ci sual nümunəsinə baxaq. Deməli, heç nə, sadəcə olaraq yerinə qoyub hesablayacağıq. 12-nin üstünə gəlirik 20 olur nə? 32, düzdürmü? Birbaşa yazaq. Sonra 20-ni vuracam 32-yə, olacaq necə? 640. Sonra x2 bərabərdir, 5-i vurur x2-yə. 5-i vuracam 32-yə, eləyəcək 160. Sonra x1-dən çıx x2-ni. Deməli, baxın, x1 20-dir. X2-nin bu qiymətin xəttidir, son qiymətini çıxacam. 20-dən çıxıram 160-ın olur mənfi 140. Əla. Davam edək. X1-im nədir? Mənfi 140. Üstü gələ x2-im nədir? 160. Bəs x3-üm nədir? 640. Düzdürmü? Bu 20 edir, bu da edir 660. Cəmi də 660-ı verir. 78-ci sual nümunəsi. Python dilində yazılmış proqramda n dəyişəninin qiyməti mənfi 33 daxil edilərsə, nəticə necə olar? Mənfi 33 daxil edildi və abs bunu müsbət etdi və 31, 2, 3-ə bölünəndə qalıq 0-a bərabər olur və beləcə şərtin heç biri ödənmir. Ödənmir deyə mən birbaşa elsə düşürəm. Bu ödənmir deyə bunlar icra olunmur. Print də 3-dən elə cavab 3 olur. 79-cu sual nümunəsi. N-in üstünə n gələk. Olacaq 8. 8 kiçikdir 9-dan. Bəli, şərt ödəndi. Heç nə hesablayaq yazaq. K-mız 9-dur. 9-un n-dən çıxacam m-i. Olacaq nə? 4. Və bizdə bunun tam hissəsi 2. 79 olacaq 2. Çox sadə bir misal tipi idi. Sadəcə olaraq bu tiplərdə bəzən el olur ki, ifin daxilinə başqa bir if verir. Sadəcə bu elə rahat idi. Keçək növbəti suala, 80-ci suala. Deməli, Python dilində verilibdir belə bir ədədlər və həmin B bunun sətr tipində. Yəni, verilmiş bu ifadə burada string olacaq. Elə birbaşa mən bunu bir dənə bura string eləyim, amma bu B-nin qiymətidir də. İndi len gedir, çünki len ədədlə işləyə bilmir. Yəni, len ancaq və ancaq ədəd görəndə deyir ki, mən xəta verəcəm. O səbəbdən biz bunu mütləq sətr tipinə çevirməliyik ki, sayaq. Çünki len sayır və birdən sayır. İndi gedək görə burada neçə dənə rəqəm var? 1, 2, 3, 4, 5, 6, 7, 8. 8 2-yə bölündə, bəli, qalıq 0-a bərabərdir və C bərabərdir B. 8-in 2-yə bölünməsindən tam üstə 4 olur 3. İndi mənə deyir ki, sən get gör burada B3-ün nədir? Və nömrələmə 0-dan başlayır. 0, 1, 2, 3, 7-dir və 7 burada sətr tipindədir hələ ki. Və artıq bu elsə baxmırıq. Baxın, sətr tipindedir, int onu tama çevirdi və oldu tam tip. 7-ni də 2-yə vuruq, eləyir 14, 14 çap olunur. Keçək 81-ci sual nümunəsinə. Python dilində yazılmış proqramın icrası zamanı klaviaturadan 34 ədədi daxil edilərsə, hansı qiymət alar? Gəlin baxaq.
Onu bir dənə o tərəfdə yazım. Deməli, bizdə 34 daxil edəcəyik. A neçəyə bərabərdir? 34-ə və tam tipdə. 34-ə. 34-ün ona bölünməsindən alınan qalıq 4-dür. 4 böyükdürmü? Tam hissə isə 3-dür. Dedim, hə. Və A bərabərdir. 34-ü 2-yə bölün, tam hissə 17-dir. Və artıq A-nın son qiyməti 17-dir. Biz növbəti əməliyyatları bu 17 ilə həyata keçirəcəyik. 17-nin 5-ə bölünməsindən alınan qalıq neçədir? 2-dir. Düzdürmü? 2 böyükdür. 17-ni biz 5-ə böləndə tam hissə isə 3-dür. Deyirəm ki, yox. Və yox dedim. Ona görə də biz yox dediyimizə görə bunu icra edə bilmirik və bu ifədə baxmırıq, it's safe-dir və düşürəm hansı bu ifə. 17-nin 8-ə bölünməsindən alınan tam hissə 2-dir və böyükdürmü? 17-nin 8-ə bölündə qalıq isə 1-dir. Deyirəm, bəli. A bərabərdir. A-nın 3-ə bölünməsindən tam hissə 17-ni 3-ə böləndə tam hissə nə düşür? 5 və 5-in üstünə sonda bir dəfə sərbəstlik yerinə yetirəcəm. Cavabımız olacaq 6. 6 da çap olunur. 82-ci sual nümunəsi ilə davam edək. Deməli, klaviaturadan yenə də bu ədədlər daxil edilibdir. Bayaqki tipdəndir. Sayaq və sətr tipində də bilirik ki, inputlandır. 1, 2, 3, 4, 5, 6 dənədir və bilirik ki, fərqli deyil. Ona görə birbaşa düşürəm nəyə? Elsə. İndi baxın, int burada 6 idi. 6-nın 2-yə bölünməsindən, 3-ə bölünməsindən alınan, üzr istəyirəm, 2-yə bölünməsindən alınan qalıq 3-dür. 3-dən 1-ini çıxıram, olur 2 və burada deməli olur 4. Düzdür? Yəni mənim belə deyək də aralığım nə olur? A, 2, 4. Bilirik ki, 4 yəni özü daxil deyil. İndi gedirəm 4, 3, 6, 3, 5, 8 idi. 0, 1, 2, 3, 4, 5. İndi baxın, burada mən 2-3 aralığını götürəcəm. Çünki bilirik ki, verilmiş bu aralıqda 4 yazısı da belə özü daxil deyil. Yəni, burada mənim olur nə? 6, 3. Amma və lakin burada öndə int var. Int bu verilmiş bu stringi tam tipə çevirəcək. Və olacaq nə? 63. S-lə cəmləyəcək. S onsuz da 0-dır. Və bu nə olur? 63. İndi baxın. 63-ü belə deyək də 2-yə böləndə 1-ə bərabərdir. Qalıq, bəli. Və üstünə 4 gələcəm. Olacaq nə? 67. Eləsində baxmırıq artıq. Cavabımız olur 67. 83-cü sual nümunəsi ilə davam edirəm. Deməli, baxaq. X kiçikdir Y-dən. Deməli, bəli. İçdə ifdir. Bu ifə baxaq. Z kiçikdir X-dan. Şərt ödənmir. 2 2-dən kiçik deyil və elsə baxıram. Bərabərdir. Y-in neçədir? 8-dir. 8-i 2-yə böləndə tam hissə 4 düşür. 4-ün üstünə 2 yazacam, olacaq 6. Yəni, baxın, elə sadəcə cavab 6 olacaqdır. Bu şərt ödəndi deyə, bu şərt. Mən bu elifə düşmürəm. Bu elifən də elçəsi budur. Yəni, bunlar burada icra olunmadı. Cavabımız olacaq 6. 84. Python dilində yazılmış proqramın nəticəsini tapın. Heç nə, yerinə qoyaq, hesablayaq. 33 minus 30 bərabərdir 3. Deməli, A-nın əvvəlki qiyməti öz aktuallığını itirdi. İndi 3 kiçikdir 5-dən, deyirəm ki, bəli. Və bunu icra edəcəm. 15-i vururam, 3-ə eləyir 45 minus 5 vuraq, 1-in üstünə 3 gələcəm. 8 olur, burada 40. Bu da edir 5. Cavabımız 5. 85-ə baxaq.
Deməli, yenə də eyni tiplərdəndir. Hesablayıb yazırıq. 5-dən çıxırıq -5-in. Bu eləyir 10. 10 böyükdür 0-dan. Bəli. İcazə verir ki, bu ifə baxaq. İndi B-nin qiyməti nədir? -5-dir. -5-dən çıxıram. Nəyi? 5-i 0. 0 0-dan böyükdür. Deyirəm yox. Buna yox dedim deyə, amma bu ifə də baxmalıyam. İndi baxın. Yenə də 0 edir və şərt ödənmir. Çünki 0 0-dan kiçik deyil. Amma bu 0 bu şərti ödəyəcəkdir. 0 böyük bərabər 0-dan bəli və 3 sapa gedir. Sonra 86-cı sual nümunəsi. Yenə də eyni tip. Yenə də biz bunu rahat şəkildə yazaq. Deməli, inkarın yazırıq. X böyük bərabərdir 3. And Y kiçik bərabərdir. Z-in qiyməti verilib 4. Elə birbaşa yazdım. İndi gedirəm görüm. Məndən A-nın neçə dəfə çap olunduğunu soruşur. Yəni bu şərtin sayın. Mən bunu tapım, düzdürmü? Sonra bunu rahat tapa bilərəm. İndi burada hansı şərtlər ödənir? Baxıram ki, birinci ödənmir. Hansının ödənəcək altından xətt çəkəcəm? Baxın, bu şərt ödənir. Düzdürmü? Bu şərt də ödənir. Bu ödənmir. Bu da ödənmir. Bu da ödənmir. Bu ödənir. Sonra baxın, bu da ödənir. Sonra baxaq, bu ödənmir. Çünki 15-də problem yaranacaqdır. İndi baxın, 1, 2, 3, 4. 4 dənəsi. 4 dənəsi. Mənə B-nin cavabını verir. Yəni B çıxmalı 4 dənəsində elsə düşürəm. Ümumi 10 dəfə icra eləmir. Düzdürmü? Deməli, 6 dəfədə A çap olunacaqdır. 87-ci sual nümunəsi. Python dilində yazılmış proqramın nəticəsini müəyyən edin. Baxaq. Deməli, 15 kiçikdirmi? B-nin təbii ki, artıq bu ödənməz. Çünki belə deyək də, biz 65-i böləndə 15-ə, o qiymət 15-dən kiçik deyil. Yəni, belə. Kiçikdir daha doğrusu. Yəni, 15 o qiymətdən kiçik deyil. Ona görə də mən nəyə düşürəm? Birbaşa else düşürəm və A yeni bir qiymət aldı. A oldu nə? 20. Baxın, A olub 20. Əvvəlki qiymət artıq öz aktuallığını itirdi. Bu qiymətlə müqayisə aparacam. 20 böyükdürmü? B-miz neçədir? 65-i biz 5-ə böləndə 13 qalır və 20 13-dən böyükdür. Və ona görə də B bərabər, B-dən çıxacam A-nı. B-nin belə deyək də, qiyməti nədir? 65-də. 65-dən çıxacam 20-sin olacaq 45-i. İndi iş orasındadır ki, mən bunu tapdım, onsuz da elifə baxmayacam. Məndən printdə nəyə soruşur? A-nı soruşur. Düzdür, 45-i tapmışam. Okey, 45 soruş, B-ni soruşsa 45 çıxacaq ekrana. Amma məndə, baxın, burada A. Yəni gözümüzdən yayınmasın, cavabımız olacaq 20. Onsuz da elə burada 20-ni tapmışdım. Yəni belə deyək də, burada şərt ödənsi də belə B-nin dəyərini istəyirdi. Birbaşa 20-ni də yazmaq olar. Yəni daha tez bitirmək olar proqramı. Sadəcə olaraq B-nin də qiymətini yazmaq istədim. Keçək növbəti sual tipinə. Yenə də eyni tipdir. Burada bilmirəm, yer çatar çatmaz. İstəyirəm səliqəli olsun. Deməli, burada baxaq. Nədir burada alınan qalaq? Təbii ki, 7-dir. Buraya yazaq elə 7. Və B-nin ona bölünməsinin alınan tam hissəsi 3-dür. 7 3-dən fərqlidir. Şərt ödənir, bəli. Və S-in, yəni S-im olur 5. 5 plus A-nın B-yə bölünməsindən alınan qalıq. Deməli, baxın, bizdə 97-nin 38-ə bölünməsindən alınan qalıq. Bilirik ki, bu nə cür olar? Yəni, əgər bir problem olarsa, bilirik ki, 97-nin
İçində 38 2 dəfə yerləşər, düzdürmü? 38-i nəyə vururuq? 2-yə vururuq. Düzdür? Olur nə? 76. Yəni artıq biz 97-dən sanki, yəni belə deyək, 97-dən çıxacam nəyi? 76-nı. Bu olur nə? 21. Yəni mənim qalığım burada 21 olur. Yəni böyük rəqəmlər olanda bizi belə deyək də çaşdırmasın. Bu cür rahat yolla taparıq ki, görürsən 97-nin içində məsələn 38 verməz, 18 verər. Başqa bir rəqəm verir, daha kiçik rəqəm verir. Sadəcə bu yolla daha rahat tapmaq olar. Bu da nə oldu? 21 və oldu nə? 26. Tapdıq C-nin qiymətini 26. Bu ifin neçəsi bu idi deyə bu icra olunmur. Amma biz bu iflərə bax, bu ifə baxmalıyıq. Çünki alt-altı iflə bütün iflər yoxlanılır. 26 böyükdür 97-dən yox. Ona görə də yox deyirəm deyə elifə düşürəm. Elifə düşürəm. Çünki ətdə artıq ödənmədisə biz məcburuq ki, bu hissəni bitirək. İndi baxın, BM neçədir? 38-dir, düzdürmü? 38-in 5-ə bölünməsindən alınan qalıq neçədir? 3-dür. 3 kiçikdir 6-dan, bəli. A bərabərdə A-nı vuracam 5-ə. 97-ni mən 5-ə vuranda, yəni çox bir deyək də böyük rəqəm alınır. Necə böyük rəqəm? C-dən böyük olacaqdır. Çünki mən növbəti addımda görürəm ki, C-nin A-ya bölünməsindən alınan qalığı istəyir. Onsuz da 26 bilirəm ki, o ədəddən kiçikdir. 26-nın özünü birbaşa yazıram. Amma yəni mən gedib 97-ni 5-ə vurum, alım o rəqəmi eyni nüansda gəlir. Sadəcə olaraq bu proqramı tez yekunlaşdırmaq istəyirəm və tez həllini demək istəyirəm. Bu rahat yolla proqramı yekunlaşdıra bilərəm. Belə cavabımız olur 26. Burada yazaq 26. 89-cu sual nümunəsi. Deməli, burada nə istəyir? Baxsaq. Aha, bu daha rahatdır. Nəyə görə rahatdır? Belə deyək də. Burada həm də bizə bir dənə də ipucu veribdir və həni istəyir. O nöqteyi nəzərdən daha rahatdır. Və bilirəm ki, hədə məndə bütün şərtlər ödənməlidir. Eyni zamanda burada bir dənə də S plus T cəmi cüt olmalıdır. Çünki bilirik ki, bu bizə cütlük əlamətdir. Baxıram, aralıqlara baxıram. Hansı ödəyəcək altından xətt çəkəcəm. Deməli, bu ödəyər, bu ödəyər. Çünki artıq bilirik ki, S-in T-nin qiyməti uyğun olaraq, yəni S budur, T budur, ödəyir və cəmi də bizdə 26 eləyir deyə. Bu da ödəyir. Yəni 26 cüt ədəddir. Baxın, altından xətt çəkdim. İndi baxıram burada, görüm problem varmı cəmdə? 18-dir. Xeyr, cəmdə problem yoxdur. Misalın mən müqayisə edəndə burada problem yoxdur. Ödəyir. Bu ödəməz. Deməli, bu şərt ödəyir. Baxın, 11 5-dən böyükdür, 12 6-dan böyükdür. Amma bunların cəmi 23 edir. 23 cüt ədəd deyil. Ona görə bu ödəmir. Bu ödəməz 10, 12, 22 eləyir, ödəyir bu. Yəni bu hissə ödəyir. Bunları ödəmir və bu ödəyir. Təbii ki, artıq 6 böyük deyil altdan. Deməli, necə sözü də 1, 2, 3, 4 dənə mənim belə deyək də ödənmiş halım olur. 4. Həm də bura cütlük əlaməti lazımdır. Python dilində yazılmış proqramın icrası zamanı klaviaturadan hansı ən kiçik natural qiymət daxil edilərsə, fraqmentin nəticəsi 8-ə bərabər olar. Aha, bayaq bu tipdən danışdım. Dedim, analiz istəyir bu suallar. Baxıram sərbəstdə. Görürəm ki, burada mənim bir A vuraq 2-m var. Yazaq. Mənim A-m neçə olmalıdır? 4 olmalı ki, mən 8-i ala biləm. Düzdürmü? Yəni 4 vuraq 2 mənə 8-i verir də. Deməli, mən bu ifadədən gəlib A-nın son qiymətin 4 almalıyım. Fikirləşirəm, mən 4-ü necə ala bilərəm? Baxıram, əgər mən bura A-ya altdan böyük qiymət versəm, bu ifadə ödəniləcək, elsə düşməyəcəm. Amma o ifadə ödənsə də belə 6-dan böyük, məsələn 7 versəm, təzədən o 7, 3 vahidi burada artır, burada da artır. Deməli, bu
eləməliyəm ki, mən bu işi icra etsəm də belə, yəni mən 8-i ala bilmirəm. Deməli, mənim bu ifadəm ödənməli deyil. Elsə mənə nəyə verə bilər? Elsidə bir azalma baş veribdir. Yəni mən elsidən 1 ala bilərəm. Çünki bir dənə də buradan 3 vahid artım var. 3 vahid artım var. Birin üstünə 3 gəlib 4-ü ala bilərəm. Düzdürmü ki, bu elsi heç istifadə etməyim. Sadəcə misalı analiz edirəm. İndi baxın. Və mənə nə deyir? Gəlin burada deyir ən kiçik natural qiyməti. Düzdür, indi mən burada çox ədəd daxil edə bilərəm. Məsələn, deyərəm ki, 5, yəni, amma sadəcə olaraq 5-i mən bura daxil eləsəm, mən buradan 1 ala bilmirəm axı. Mən buradan nə cür ala bilərəm 1-i? 6-nı. Düzdürmü? İndi gedirəm. Baxın, 6-nı daxil edim, bu şərt ödənməyəcək. 6-dan 5-in çıxdım, qaldı 1-i. Əla. Və 1 kiçikdirmi ondan? Deyirəm ki, bəli. Və həmin o 1-i 3 vahid artırdı. Baxın, elə 4-ü almış oldum. Və 4-ü vururam ki, olur 8. Deməli, mən daxil etdiyim ədəd hansı idi? 6. Sadəcə olaraq misal analiz edib tapdım. 1-lə 3-ün cəmindən. Keçək 91-ci sual nümunəsinə. Deməli, burada sadəcə olaraq yerinə qoyub hesablamaq lazımdır. M-i bir dənə qiymətini yazaq. M A-ya bərabərdir 6-ya. 1 kiçikdir A-dan. Bəli, 1 kiçikdir 6-dan. Və mənə deyir ki, sənin N-in artıq B-yə bərabər olacaq 1-ə. N bir qiymət aldı. N-imiz 1-dir. 6 ifti bütün ifləri yoxlamalıyıq. S kiçikdirməyəndən 4 birdən kiçik deyil. İndi A-mız necədir? 6 onsuz da M-ə bərabər idi. Yəni M A-ya bərabər idi. Bu şərt ödənməz. Və düşürəm elsə. B. B-m necədir? 1 kiçikdirmi M-dən 6-dan və 1 böyükdürmü 1-dən deyirəm yox. Ödənmədiyə elsə düşəcəm. R bərabər olacaq S-yə. S-m necədir? 4-ə. R də bərabərdir 4-ə. İndi sadəcə burada yerinə qoyaq hesablayaq. M-i vuracam 100-ə. M-imiz neçə idi? 6 idi. Bu yer 600 plus. R vuraq 10. 40 plus 1. Yəni bu da olur 41. 641. Əla. Davam edək. N-i vuracam 100-ə. N-imiz 1-dir. Olur 100. Plus R-i vururam. Olur 40. Plus M-ə. M-imiz neçə idi? M-imiz də 6 idi. Bu deyir 146. Yəni, bunlar bir-birinin bildikdə tərsidir. Bunların da cəmini istəyir bizdən. Çünki bu da eləyir 7, 8, 7. 787. Cavabımız 787. Keçək 92-ci sual nümunəsinə. Python dilində yazılmış proqram fraqmentinin icrası nəticəsində Z35 alınmışdır. X-in ilkin ala biləcəyi ən böyük 2 rəqəmli ədəd necədir? Deməli, biz burada Z-i necə almışıq? 35, bir onu tapaq. Aha, bura bir X, bura Y hasili var. Biz 35-i hansı ədədlər hasilini ala bilərik? 7 vuraq 5, 35 vuraq 1. Amma bilirik ki, 2 rəqəmli deyir deyə və ona bölünmədən alınan qalıq bizə heç vaxt 35-i verməz. Ona görə də biz bunu silək. Bu bizə lazım deyil. Bizə lazımdır 7 vuraq 5 hasili. İndi biz ən böyük deyir də, düzdürmü? Biz hansı ədədlərin belə deyək ki, son rəqəmləri 7 ilə 5 ilə bitir, ən böyük 97 və söhbət ən böyükdən gedir. Ha, 95-dən. Minimum desə, məsələn, mən 7-5-i götürə bilərəm və yaxud da 5-7-nə, yəni problem deyil bu. Amma mənə maksimum deyir deyə, ona görə mən çalışmalıyam ki, ən böyüyü götürüm. Və X-in ilkin ala biləcəyi ən böyük, baxıram bu 2 ədəddən, ən böyükü 97-dir. Düzdür, X 95-i də ala bilər. Vuruqların yerini dəyişəndə hasil dəyişmir. Amma məndə ən böyüyü deyir deyə, mən məcburam ki, X-a 97-ni yazam. Belə, cavabımız olur 97.
Keçək 93-cü sual nümunəsinə. Görək nə deyir. Ə, Deməli, n dəyişəninin hansı ən böyük 3 rəqəmli natural qiymətində Python dilində yazılmış proqramın nəticəsi 1 olar. N-ə qiymət daxil eləməliyik və alınan qalıqdan tam hissə çıxılmalıdır, o absolut olmalıdır. Bu şərtlərə ödənməlidir, bir çap olunmalıdır və neçə 3 rəqəmli ədəddən. Əla. Baxaq. Bizi dəqiqə. Biz burada ümumiyyətlə bayaqlarım, yəni dedim, nə baş verdiyin bir çap olunması üçün. İndi gəlin biz bunu bir analiz edək. Biz nə zaman burada biri çap edə bilərik? Hansı aralıqlarda? 46, bir də 62 aralığında. Düzdürmü? Proqramı əslində oxuyarkən, yəni nə demək istədiyini anladım. Sadəcə olaraq mənim burada ən böyük deyir də, düzdür. İndi verilmiş bu aralıqlarda, yəni bu parçada bu bir həmişə çap oluna bilər. Amma məqsəd nəyi tapmaqdır? Ən böyüyü tapmaqdır. İndi mən burada ən böyük 62-ni tapmalıyam da, düzdür? 62-ni nə cür tapa bilərəm? Amma qalıqdan tam hissə çıxıbdır. Yəni mən 62-ni almalıyam. Qalıqdan tam hissə. 62-ni nə cür ola bilərəm? Fikirləşirəm ki, məsələn, 71-dən tutaq ki, mən 9-unu çıxaram, 62-ni ala bilərəm. Ən böyük rəqəm deyir deyə mən məcburam ki, elə bir şey deyəm ki, bu 9 burada, elə bir rəqəm deyəm ki, bu 9 burada iştirak edəsin. Yəni deyirəm, söhbət ən böyükdən gedir. Ən böyük. Ona görə mən bu 9-u çıxmalıyam. Çünki bu qalıq mənə ən böyük bildirir ki, ona bölündə 9 olmalıdır. Bax, bu 9-dan yola istiqamət almışam. İndi baxıram ki, əla, mən 71-dən 9-unu çıxaram, 62-ni ala bilərəm. Bəs bu mənim hansı ədədim olmalıdır? Və mən də burada baxıram ki, burada mənim bir dənə absolutum var və bu mənfini müsbət eləyir. Aydın oldu. Yəni, baxın, 719 özümdən, yəni bildim də necə alıram 62-ni. 719-un ona bölünməsindən alınan qalıq nədir? 9, düzdürmü? Və 719-un ona bölünməsindən tam hissə isə 71-dir. Bu da mənə mənfi 62-ni verirmi? Və mənfi 62-ni də absolut müsbət 60 gedirmi? Yəni, sadəcə olaraq bu sualı oxudanda analiz etmək lazımdır ki, mən ən maks qiyməti nə cür ala bilərəm? Həqiqətən çox qəşəng bir sual tipi idi. Sadəcə bu parçanı müəyyən edib, oradan 62-ni necə almağı tapmalıyıq. 62-ni biz mənfi də ala bilərik, bir problem yoxdur. Onsa absolut ona müsbət eləyəcəkdir və bildik ki, 9 da ən böyük qiymət deyə mən 9-u burada istifadə edim. 71-dən də 9-unu çıxanda, 71-dən də mən 9-unu çıxanda mənə 62-ni verir. Onsuz da burada məndə öndə qalıq da qalsa belə tam hissəsini çıxanda gəlib belə deyək ki, 62-ni alıram. Cavabımız olur 719. Keçək 94-cü sual nümunəsinə. N dəyişəninin hansı ən kiçik natural qiymətində Python dilində yazılmış proqramın nəticəsi 18 olar. Yəni də analiz istəyir. Bax. Mənə burada kömək edəcək bu. Hansı qiyməti biz 2-yə vuranda 18 alırıq? Təbii ki, bu 9-dur. Əla. Bu 9 mənim işimə çox kömək olacaq. Gedib 9-u necə alarıq, onu tapaq. Baxıram. Mən elsə düşməyəcəm. Çünki elə bir tam ədəd, yəni float var, amma tam ədəd yox ki, 4-ə vuran 9 alaq. Mən 9-u baxın, ancaq buradan ala bilərəm də, düzdürmü? Yəni, mən indi ən kiçik natural qiyməti və baxıram ki, burada setir var, len var. Deməli, mənim köməyimə saymaq metodu gəlir. Yəni, mən elə bir 3 rəqəmli ədəd daxil eləməliyəm ki, o,
E, yəni niyə 3 rəqəmli ədəd? Mən 3-ə vurum. Saymaq metodu. Yəni 3-ə vuranda mən 9 alım. Ən kiçik də 3 rəqəmli ədədimiz təbii ki 100-dür. Aydın məsələdir. Çünki bu 100-ü STR-ə çevriləcək olacaq dırnaqda. Len bayaq dediyim ki ancaq və ancaq sətir tipi ilə işləyir. Yəni belə deyək də, necə deyək, yəni ədədlə işləmir. Yalnız və yalnız, yəni deməyim düzgün deyil. Yəni len o demək deyil ki, ancaq sətir tipi görəndə gedib ondan işləyəcəkdir. Yəni ədəd tipi ilə işləyə bilmir. Ədəd tipi olanda o, xəta verir. Ona görə də biz burada 100-ü daxil edəndə belə onu stringə çevirəcəkdir və sayacaqdır. Len olma siyahılarla da işləyir, gedir, sayır. Yəni len sayır, saymaqdır. Amma len sadəcə ədəd tipini görəndə xəta verir. Ona görə də biz bu daxil etdiyimiz ədədi mütləq və mütləq sətrə çevirməliyik. Və sayacaq olacaq 3. 3 də onsuz da 3-dən böyük deyil və bu metod işləyəcək. 9 alacağıq. 9-u da 2-yə vuranda 18. Deməli, biz daxil etməliyik 100-ü. Yəni bu tiplər ən çox biraz fikir yürütmək istəyir. Keçək 95-ci sual nümunəsinə. N dəyişənin neçə natural qiymətində Python dilində yazılmış proqramın nəticəsi 1 olar. Deməli, biz özümüz n-dən bir ədəd daxil etməliyik. O 8-ə bölünməlidir. Plus 2-yə vurulmalıdır. Və o aldığımız ədədlər 12-dən böyük və 25-dən kiçik olmalıdır. Yəni biz parçamızı hələ bir müəyyən eləyək ki, görək hansı parça, yəni belə deyək də, bunu ödəyir. Bu parça, yəni bu 13, 24 parçası mənə 1-i verməlidir. İndi baxıram ki, məndən öncə axı bir 2-yə vurma var hər dəfə, yəni vurub sonra şərti yoxlamışam da. Hansı ədədlər bu aralığı ödəyər? 6 vursam 2-yə 12-yə yer. Axı ödənməz. Deməli bu 7-dən başlayır. Və 12-də bitirir. Çünki 12-ni 2-yə vuranda 24 alıram. Bu parçamı da müəyyənləşdirdim. Əla. İndi analiz eləyək ki, görək neçə natural qiymətində. Okey, deməli biz minimum və maksimum tapmalıyıq və aralıqdakı bütün ədədləri tapmalıyıq. Əla, tapaq. İndi baxın. Hansı ədəddir ki, tam ədəddir ki, 8-ə bölünəndə minimum onun tam hissəsi 7 alınır. Bu təbii ki 56-dır. Bunu tapdım. İndi biz bunu tapaq. Hansı ədəddir ki, maksimum ədəd ha, 8-ə bölünəndə onun tam hissəsi 12 düşər. Bu da 12-ni 8-ə vursaq 96. Amma 96 deyil. Çünki ən maksimum tapmaq istəyirəm deyə 96-nın üstünə bir dənə də 7 gələcəm. 103. Deyəcəm niyə 7-ni gəldim? Çünki 96-nın üstünə mən 7 gələndə həmin o 103-ü mən 8-ə bölünəndə onun tam hissəsi, yəni 12 edir. Amma 104 13 edir. Mən çalışıb ən böyüyünü tapmalıyam. Bayaq ki, yəni izah vermişdim ha, eyni o tipdir. Deməli bu 103-dür. 104 ola bilməz. 104-ü mən 8-ə böləndə tam hissəm bu 12-ni aşır. 13 eləyir və 13-ü mən 2-yə vuranda 26 şərti ödəmir. Elsə keçirəm. Ona görə mən ən max nəyi tapıram? 103-ü tapıram. Yəni 96-da böyle 97, 98, 99 bu aralıqda istənilən ədədi 18-ə böləndə mənə tam hissəsini verir 12-nə. Problem yoxdur. Amma mən çalışıb ən böyüyü tapmalıyam axı. 103-dən çıxıram nəyi? 56-nı. Deməli 7, bu da 47 və plus 1. Çünki deyəcəm niyə onu da 48 dənə ədəddir. İndi deyəcəm niyə? Çünki AB parçasında tutaq ki, AB bu hansısa bir ədəd kimi qəbul edir. Bu bir A ədədi olsun, bu B ədədi olsun. Bu parçada olan ədədlərin sayını tapmaq istəyirəmsə, B çıxaq A plus 1 düsturundan istifadə edirəm. Çünki parçanın uc nöqtələri də o
yəni belə deyək ki, intervala aiddir deyə o plus bir nüansı oradan yaranır. Cavabımız olur 48. Çox gözəl bir sual nümunəsidir həqiqətən. Möhtəşəm. Keçək 46-cı 96-cı sual nümunəsinə. Uyğunlaşdırma da uyğunlaşdıraq. Görək nə istəyir. Bilirik ki, sətr tiplər toplananda birləşir. Deməli, A-nın üstünə bir 7, 3 və print də dırnağı yox edir. Olur 73. 1-ə gedəcək C. Bunun önünə C yazaq. 2. Tam tipli toplayırıq. Bu edir 10. 10 hardadır? B. 2-yə gedir B. Önünə yazdıq. Yenə də toplayırıq 2, 3 və buradan da tam tip olur 23. 23 hardadır? E. Deməli 1C, 2B, 3E rahat tipdir. Keçək 97-ci sual nümunəsinə. Baxaq. Yenə də uyğunlaşdırmadır. A-mızın qiyməti verilib aşağıda. Sadəcə yerinə qoyub hesablamaq lazımdır. Birinci şərt ödənmir. Ona görə else düşürük. Y bərabərdir 2 plus 3'ü vuracam B-yə. 15, bu deyir 17. Düzdürmü? 1'ə gedəcək nə? D. Buraya yazıram D. 2-nə baxaq. A 4'lü B 3. Bu ödüyür. Y bərabərdir 12. Çünki vururam A'ya 4 kere 3'ün 12 plus B'nin kvadratı. B'miz neçədir? 3'dür. Plus 9. Düzdürmü? Bu da olur 21. 21 hardadır? B. 1'də 2B. 3'ü hesaplayaq. Yenə də bu şart ödənəcək. 7 böyükdür. Yenə də qiymətin 3 kere 7'nin 21 plus 4 B'nin kvadratı. Bu da eləyir 25. 25 hardadır? C. 1D, 2B, 3C. Keçək 98'ə. Baxaq. Yenə də qiymətləri sadəcə yerinə qoyub hesablamaq lazımdır. 15'in üstünə 18 gələndə deyir 33. X bərabərdir. Z-dən çıxacam 5'in. Olacaq necə? 28. Düzdürmü? X əvvəlki qiymətin dəyərini itirdi. Və 28'i də 4'ə böləndə tam hissə olur 7. 1'ə gedəcək B. 1'ə gedəcək hara yazaq? Buradan yazaq. 1B. 2. S bərabərdir. Baxın, burada yazıb X-i 6'ya. X bərabərdir. Y sağ 2. X də bərabərdir 3'ə. Çünki Y-dən 5'dən çıxıram 2'sin qalır 3'ü. Düzdürmü? İndi S-ni vuracam X-a. Yəni sadəcə olaraq olur nə? 18. 2'yə gedir E. 3. S yenidən 20'yə bərabərdir. Yazdıq. Rahatdır bu tiplər. Y-dən yəni 9 qalır. 9'un üstünə də bir şey deyək, düzmü hesabladıq. Y neçədir? 11. 11'dən çıxıram. 2'sin 9. Bəli, üstünə gələcəm S-nin qiymətin. Olacaq 29. Düzdürmü? Sonra S-nin üstünə 20'nin üstünə Y gələcəm. Olacaq necə? 31. 31'dən də 29'un çıxacam. Olacaq 2. Deməli 2 hardadır? A. 3'də oldu A. Belə. 99. Yenə də uyğunlaşdırmadır. Baxaq. Alt-alta iflərdir. 6 böyükdür 5'dən. Bəli. Amma mənfi 5 üzrə mənfi 6 sıfırdan böyük deyil. Növbəti ifə baxaq. 6 kiçikdir. Mənfi 6'dan yox. Amma mənfi 6 sıfırdan kiçikdir. Şərt ödənir və A-dan çıxıram B-ni. Yəni olur nə? 12. Çünki 6'dan mənfi 6'dan çıxanda olur 12. 12 hardadır? Baxaq. 1'ə getdi B. 1B. 2'ni tapaq. Baxsaq. Yenə də bu şərt ödənmir. Amma buna ordu. Aha. Bu da ödənmir. Çünki mənfi 6 sıfırdan böyük deyil. İndi buna baxırıq. Yenə də bu şərt ödənirmi? Xeyr, ödənmir. Elə mən birbaşa gedirəm nəyə? Elsə 6'nı vururam. Mənfi 6'ya eləyir mənfi 36.
Mənfi 36 e. 2 gedir e. 3'ə baxaq. Deməli, 6 5-dən kiçik deyil. Or mötərizəni için dəqiq yazaq. Çünki birinci mötərizə həll olunmalıdır eyni zamanda. Amma bizdə bir dənə burada idi, yəni mötərizə. Ona görə burada bir problem yoxdur. E, Mənfi 6 böyükdür sıfırdan. Deyirəm ki, yox. Yox dedim deyə avtomatik olaraq heç bunu yəni icra etməyə dəyməz. Onsuz da bu da yox idi. Ona görə düşürəm elifə. İndi 6 baxın ödəmir. Or 6 plus mənfi 6 sıfırdır. Bəli, ödəyir. A-nın üstünə B gələcəm. Olacaq 0. Olacaq A. 3-ə gedəcək A. 1B, 2E, 3A. Keçək 100-cü sual nümunəsinə. Heç nə sadəcə olaraq yerinə qoyub hesablamaq lazımdır. S bərabərdir. A-nın üstünə 10 gələcəm. Olacaq nə? 25. D bərabərdir. A plus B plus C. 25, 25 bu deyir 50. A bərabər B-nin üstünə C gələcəm. Baxın, burada sadəcə olaraq diqqət etmək lazımdır ki, dəyişənin yeni qiymətləri verəcəkdə nəzərə alınır. İndi mən baxıram. A-nın görürəm dəyişən bir şey yoxdur hələ ki, amma B 10'dur hələ. Yazıram 10. Plus C neçədir? 25. Düzdür? Bu da mənə verir 35'i. İndi C yeni bir qiymət alacaqdır. C bərabərdir. B neçədir? B-yə baxırıq. B 10'dur. 10 minus A 35 plus D. Plus neçə? D. D-miz neçədir? 50. Düzdürmü? Bu da odur mənfi 25. Harada səhv getdik? Mənfi 20. Üzr istəyirəm, mənfi 25 nə idi? Müsbət 25. Deməli, burada olur müsbət 25. Deməli, sonra davam edib 1'ə gedir nə? Baxaq görə 25. 1'ə gedir B. Sonra burada baxsaq, qiymətləri sadəcə diqqətli olmaq lazım maksimum dərəcədə. A-dan, yəni 9'dan çıxacam nəyi? 9 minus. B-ni vuracam B-yə. Olacaq 9. 9'un 9'a bölünən tam hissə olur 1. Və çıxıram 1'in olur C 8. C-miz 8'dir. Bərabərdir. B-im neçədir? 3'dür. 3 üstə gələk. C-ni vururam 2'yə. Eləyir 16. Bu da eləyir 19. A oldu 19. Və A-nın əvvəlki qiymətini xətt deyək. Bərabərdir. 19 minus B-ni vururam C-yə. İndi baxın. B neçədir? 3'dür. Vururam 8'ə. 3 kərə 8'in neçə olur? 24. O da olur nə? Mənfi 5. Sonra mənfi 10 plus B-miz neçə idi? Görək. Bir də bir dənə dəyişiklik yoxdur. 3'dür. 3'ün 3'ə bölünməsindən tam hissə 1 olur mənfi 9. Düzdürmü? Və C-ni istəyir. Mənfi 9 hardadır? E. 2'yə gedir E. Sonra 3'ə baxaq. Bərabərdir. A bərabərdir 9 minus B-ni vururam B-yə. 225'i böləndə 9'a. Kalkulyatordan istifadə edək. 225 bölək 9. Səhv etmirəmsə 25 eləyir. Aha, 25. Allah. 25. Bu da eləyir mənfi 16. Düzdür. C-miz mənfi 16'dır. Davam edirik. A bərabərdir. Səbir istəyir eyni zamanda. 15 plus mənfi 16'nı vururam 2'yə. Yəni olur mənfi 32. O da eləyir mənfi 17. Deməli, A-mız mənfi 17'dir. D bərabərdir. Buradan yazaq. D bərabər. A neçədir? Mənfi 17. Mənfi 17. Çıxaq. B vuraq C. B neçədir? 15'dir. 15'i vuracam
-16-ya. Mənfi deyəsən 240 eləməlidir. 15 vuraq. Aha, 240. Amma -240. Düzdürmü? İndi baxın burada bu mənfi nə olacaqdır? Açıq yazacağım. -17 üstə gələk 240. Bu da eləyir 223. Yəni müsbət 223. D-nin qiyməti budur. İndi S bərabərdir. S bərabərdir. D neçədir? 223. Üstə gələk 2. Üstə gələk. B-im neçədir? Baxaq görək B-yə, B-yə, B-yə 15-dir. 15-in də 5-ə bölünməsindən alınan tam hissə 3-dür. Bu da olur 228. Cavab burada 3-ə də A. 3-ə də A. 1B, 2E, 3A. İzlədiyiniz üçün hər birinizə dərin təşəkkürümü bildirirəm. Növbəti video izahlarda görüşmək ümidi ilə. Hələlik sağ olun.